Salam, hörmətli izləyicilər, Korrupsiya Yoxdur səhifəsinin izləyiciləri, xoş gördük hər birinizi. Hal-hazırda biz Nizami rayon məhkəməsinin gəlmişik saat 11:00-da Tofiq Yaqublunun məhkəmə prosesi keçiriləcək və hökm oxunacaq. Bununla bağlı burada toplaşan insanlar, ona dəstək olmaq üçün yığışanlar. Gördüyünüz kimi məhkəmə binasının önünə gəliblər və ona azadlıq tələb edirlər. Bir çox ictimai xadimlər, insanlar, həmin siyasi partiyalar, üzvləri, vətəndaşlar gəliblər Tofiq bəyə dəstək olmaq üçün. Hamımız Tofiq deyirlər. Həqiqdaşları, partiya üzvləri, hər kəs buradadır. Hər kəs Tofiq üçün ədalətli qərar çıxmasını istəyirlər və tələb edirlər. Normal insan Tofiq bəy üçün buradadırlar. Məhkəmənin qərarını gözləyəcək. Məhkəmə hansı ədalətli qərar çıxardacaq. Bu sadəcə canlı yayım açdım ki, hal-hazırda Tofiq bəy məhkəməsi prosesi başlayıb. Bir də təkrar açacağım. O zaman ki, bitmə, qərar, hökm çıxan vaxtdır. Bir yoldaşlardan soruşaq ki, buraya ne için gəlir? Salam əleyküm. Burada nəyə görə gəlmişdiniz? Nəyə görə gəlmişdiniz? Qısa məlumat verərdiniz. Hazır, hələn hazır. Biz 7 gün. Korrupsiya yoxdur səhifəsidir. Korrupsiya. Buyurun. Tofiq bəyə dəstək üçün gəlmişdiniz. Gəlmişik, bəli. Bir də Tofiq başının nə on gəlmişdiniz? Məhkəmədən ədalətli qərar gözləyirsinizmi? Yox. Nəyə görə? Ona görə ki, 15-ci ildə 3 dənə Avstriya qızını bizim avtobus vurub şikəst eləmişdi. Hökumətimiz ora 1 milyon yarım ora təzminat verdi. O, həmin o sürücüyə də 3 il nə deyirəm, şərti. 3 il şərti. Bu neyini ki, laf dalaşıb. Dalaşmaqdan ödür 4 il yarım iş istəyirlər. Hər restoranın qabağında dalaşana onda 4 il iş versəydilər nə olardı? Həqiqətən də o hadisə Buramadır. Olubmu? O təkzib edirlər. Yəni onunla bağlı heç bir dəlil sübut da yoxdur. Nəyi? Yəni orada qəza olan yerdə hadisə baş verib, onda telefonla qeyd. Siz onda mətbuatda görürsünüz ki, qardaş. Yox. Mətbuatda hamısını yazıblar ki. Bilirik, biz bilirik ki, orada düz yazmayıblarsa, ona bir şey verərdilər ki, düz yazmamısan, qələt edirsən. Yox, biz bilirik, onların hamısı şahidi, görmüşük ki, yəni o heç düz olmasaydı o söhbət 1 milyon yarımda. Deyərdilər ki, qələt eləməklər. Böhtan atma, şər atma. 3 il şərti cəza verilir. 3 il. Şərti. Salam, hər vaxtınız xeyir olsun. Arif bəy, bugünkü məhkəmə prosesində bir ədalətli qərar gözləyirsinizmi? Ümumiyyətlə, bu prosesin özü kökündən ədalətsiz, qondarma bir prosesdir. Hər kəsə məlumdur ki, Tofiq Yaqublu hər hansı bir cinayət törətməyib.
Tövfiq Yaqublu Azərbaycanın tanınmış siyasi xadimlərindən, siyasətçilərindən biridir. Eyni zamanda onun bütün həyatı cəmiyyət qarşısında şəffaf olaraq keçmiş bir insandır, ziyalı bir şəxsdir. Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüş əməliyyatlarında iştirak etmiş bir şəxsiyyətdir və təbii ki, Tövfiq Yaqubluya qarşı bu ittihamın heç bir əsası yoxdur. Əvvəlcə də məlumdur ki, bu proses, bu əməliyyat məhz pandemiya dövrü ərəfəsində və bu pandemiya dövrünün karantin şərtlərinin ciddi bir müdafiə təşkil etmək, böyük bir siyasi prosesin başlanması imkanları olmadığı bir məqama təsadüf etməsinə bir reallıq kimi yanaşmaq lazımdır ki, hakimiyyət bunu planlı şəkildə həyata keçirir və şübhəsiz ki, bu hadisə ayrıca bir neçə aşağı rütbəli məmurların hazırladığı bir əməliyyat və ya deyək ki, bu məhkəmədə Tövfiq Yaqubun üzünə duran şəxslərin həyata keçirdiyi bir əməliyyat deyil. Bu, yüksək dövlət rəhbərliyi tərəfindən hazırlanmış bir əməliyyatdır. Məqsəd Azərbaycanda hüquqi dövlət, demokratik cəmiyyət quruculuğu uğrunda mübarizəni səngitmək və bu mübarizədə fəallıq edən şəxsləri təcrid etmək. Eyni zamanda bu əməli törətməklə hakimiyyət Azərbaycan cəmiyyətini qorxutmaq istəyir. Azərbaycan hakimiyyəti bugünkü bu proseslə əslində güya ölkədə hər hansı bir islahatların getdiyi barədə fikirlərin tamamilə əsassız olduğunu, puç olduğunu təsdiq edir. Eyni zamanda müxalifətlə diyaloqa hazır olmadığını göstərir. Yəni bir tərəfdən güya hakimiyyət bəyan edir ki, onlar müxalifətlə diyaloqa getmək istəyirlər, ancaq güya müxalifət buna razı deyil. Digər tərəfdən isə müxalifətin önəmli simalarından birini bu cür qondarma ittihamlarla həbs etməklə də əslində həm islahat nağıllarının, həm də diyaloq nağıllarının heç bir əsasının olmadığını göstərir. Azərbaycan hakimiyyəti həm də bu proseslə Azərbaycanda ədalət mühakiməsi sisteminin mövcud olmadığını göstərir. Hüquqi nihilizmin bir yüksək həddə çatdığını təsdiq edir. Azərbaycan hakimiyyəti bu məsələdə cəmiyyətin də maraqlarını, ictimai rəyi də qətiyyən nəzərə almadı. Çünki Tövfiq Yaqublu həm öz siyasi fəaliyyəti ilə, həm də bu ardıcıl siyasi mübarizəsi ilə cəmiyyətdə kifayət qədər böyük nüfuza malik olan bir şəxsdir və hakimiyyət cəmiyyətin rəyi ilə hesablaşmadı. Əslində, xüsusilə 21-ci əsrdə cəmiyyətin rəyi ilə hesablaşmayan, özünü xalqın fövqündə görən, hüququn fövqündə görən hakimiyyətlərin aqibəti məlumdur və mən düşünürəm ki, yəqin ki, bu məhkəmədə Tövfiq Yaqubluya hətta uzun müddətli həbs cəzası verilsə də, cəmiyyət yaxın vaxtlarda toparlanacaq və müxtəlif dövrlərdə, müxtəlif müddətə həbs olunmuş siyasi məhbuslar hamısı eyni gündə azadlığa çıxacaqlar və Azərbaycanda hüquqi dövlətin və demokratik cəmiyyətin quruculuğu uğrunda mübarizələrini davam etdirir. Təşəkkür edirik. Sağ olun.
Bu lövhədən də gördüyünüz kimi yazılıb Azərbaycan Respublikasının ədalət mühakiməsi. Bax, bu binada əyləşən hakimlər niyə ədalətli qərar çıxartır? Bax, bunu sorar. Ədalət mühakiməsi deyilir. Burada nəyə görə ədalətli qərarlar çıxarılmır? O Azərbaycana aid deyil də. Azərbaycanda ədalət sözü artıq 10 ildir, yox, 27 ildir artıq ədalət sözü işləmir. Ədalət sözü Azərbaycan. Çünki YAP rejimi gələndən sonra, İlham Əliyev, Heydər Əliyev gələndən sonra ədalət sözünü yığışdırıb. Deyib ki, ədalət sözü Azərbaycanda işlənməz. Burada haqq, hüquq, ədalət, nə bilim, qanun elə şeylə qadağan oldu. Burada ancaq zorpalıq, polis dubinkası, mən deyən qanundur. Vəssalam, başqa bir şey yoxdur. Bundan başqa deyib, Azərbaycanda söz işləmir. Məhkəmə də yalanda formalı bir şeydir. Gəlmişik, durmuşuq, boynumuzu bükmüşük, Azərbaycan xalqının hökmünə durmuşuq ki, nə vaxt bizim boynumuzu vırsın. Gözlüyürük də Azərbaycan xalqının nə vaxt bizə qərar verəcək ki, bu adamlar da ölməlidir. Bir, müəyyən bir qisim müxalif insanlar qalıb. Onlar da öldürsələr, canımız dincələr. Ondan sonra rahatca hamının başına ip bağlayıb, lazım olanda çəkib aparıb kəsəcəklər. Vəssalam, bu Azərbaycan belədir. Qanunda burada məhkəmədir, məhkəmədə formal şeylidir. Elə bil ki, JEK müdürüdür. JEK müdürünün necə şeydir, icra başçısı şeydir, tapşırıq vermiş ki, gedir filan yeri sübütdür. Bu da eləncidir, filan kəsə tapşırıq verir ki, filan kəsə 5 iliş. Filan kəsə 3 iliş, filan kəsə 2 iliş, filan kəsə 1 iliş, bas gitsin. Vəssalam. Türmələrdəki maşallah bilirik də türmələrdə olan vəziyyətdir. Deməyə danışmağa da o qədər danışırlar ki, heç mən deməyə danışmağa deyəm. Bu qədər qardaş. Təşəkkür edirəm. Necə? Bir dənə türmənin 4 nəfərliyində 12 nəfər adam yerləşdirirlər, 16 nəfər yerləşdirirlər. Bu da bizim qanunumuz. Əgər qanunla gedirilirsə, hansı bir qanunla danışılır? Siz də bunu niyə edirlər? Niyə edirlər? Bəli. Bilmirsiniz, niyə edirlər? Haqqı tələb elədiyimizə görə edirlər. Tofiq Yaqublu mənim neyinim ki, haqqı dediyinə görə Tofiq Yaqublu götürüb indi bu günləri prokuror dini yox, imanı yox, 4 il yarım deyil iş istəyir. Prokurorun Allahı var, dini var, onun evladı var, ya, onun da bir valideyni ya da bir evladı var da yaxın ki. İnşallah ki, onun da qarşısına bir şey, vaxt gələcək, zaman gələcək, onun da qarşısına bir şey çıxacaq. Belə olmayacaq. O da bir momentində gəlib yetişəcək. İnşallah biz de onu bu hakimiyyətin de sonu yaxınlaşır. Özləri yaxınlaşdırır. Çox əfsus ki, bu cür insanlara, Tofi Yaqublu kimi insanlara belə zulüm ve Allah karşısında da götürülməzdi. Devlət deyilməm, ondan da qanunu da ki, bu cür bunlar nəyə qızırlar? Biz onu elə anlaya bilirik. Qalmış 5 ayda 6 ayda sönündürürlər. Vay, yani getməli gəlmir. Aynen. Aydın, teşekkür ederim. Bu hanımlardan da soruşaq, görək nə deyirlər. Buyurun, hanımlar, bax, bugün gəlmişsiniz. Ədalət mühakiməsinin önündə siz binasının. Bu məhkəmədən, bu hakimlərin ədalətli qərar gözləyirsinizmi? Tofiq bəy, Yaqublu. Ümid edirik. Ümid edirik, amma gözləmirəm. Ümid edirik. Bu ləyaqətsizlərdən. Nəyə görə gözləmirsiniz? Gözləmirəm. Çünki sifariş olduğunu bilirik. Çünki sifariş olduğunu bilirik. İlham Əliyev xalqla düşmənçilik edir. Ləyaqətsizlərdən Tofiq Yaqublu. Düşmənin sevdiyi vətəndaşlara, düşmənin hörmət etdiyi vətəndaşlara. Bunu hardan bilirsiniz ki, yəni ölkə başçısı belə bir qərar verir ki, yəni gedişatdan görürük işte, gedişatdan. Başını, onlar mən də öz sözümü deyim. Heç bir ədalət gözləmirik. Əslində qalanda ədalət məhkəməsi deyirlər. Amma bu ədalət məhkəməsinə qədər də bu işin əvvəli bilirik ki, şərdir, böhtandır.
Tofiq bəy Yaqublu, müharibə qazimiz heç vaxt belə bir hərəkət eləyə bilməz. Onu dəqiq bilirik ki, siyasi fəaliyyətinə görə həbs eləyiblər. Sadəcə belə bir böhtanın şərhi ataraq onu həbs eləyiblər. Ona görə də biz bilirik ki, bu günlərin yaxşı bir nəticə əldə eləməyəcəyik. Biz bilirik ki, bir şeyi də qeyd edeyim ki, bu saat neçə nəfər, bizim 4 nəfər müharibə qazimiz, Qarabağ qazimiz həbsdədir. Onlar da şərlənərək həbsdə həbs olunublar. Deməli, belə çıxır ki, deyirsiniz ki, siz hardan bilirsiniz ki belə? Şəxsən son Qarabağ yürüyüşündə iştirak edən siyasi məhbusların demək olar ki, hamısını biz özümüz, yəni ictimaiyyət hamısı gördü ki, Respublika Prezidenti sifariş verdi, birbaşa efirdən göstəriş verdi ki, hamısı bunlar həbs olunmalıdır, Xalq Cəbhəsi partiyası ümumiyyətlə ləğv olunmalıdır. Yəni bunu ictimaiyyət hamısı gördü, yəni efir vasitəsilə bunu bütün ictimaiyyətə elan elədi. Ona görə də biz hamımız Azərbaycanlı olaraq, bir xalq olaraq bütün siyasi məhbuslarımıza azadlıq tələb edirik. Qarabağ deyən qaziləri, Qarabağa orduya dəstək olan əgər insanları həbs eləyirlərsə, biz nətər inana bilərik ki, bu hakimiyyət sabahlarım Qarabağı azad eləyəcək. Biz ona inanmırıq. Ümumiyyətlə, xalqın tərəfdarı olan bütün iki doğulda oğullarımıza qarşı İlham Əliyev qərəzli olaraq düşmənçilik eləyir, qərəzli olaraq belə sifarişlər verir, məhbus edir, həbslərə cəlb eləyir. Bu da görsənir ki, İlham Əliyev nə bu xalqı sevir, nə bu xalqa hörmət edir. O sırf düşmənçilik eləyir xalqına. Sırf düşmənçilik eləyir xalqına. Yəni bunu xalq görür. Ümumiyyətlə, bu rejimdə hər hansı bir ədalət gözləmək məhkəmələrdə özü böyük sadə öyrətləyir. Yumuşaq desək, bir növ avamlıq olardır. Hakimiyyətin əvvəllər gizli-gizli apardığı xalqa qarşı olan gizli-gizli olan siyasəti bu Qarabağ qazilərinin həbsi ilə xüsusən də ki, hamının yaxşı tanıdığı, çox hörmət etdiyi, rəğbət etdiyi bütün cəmiyyətin Məbutov və Yazılının həbsi ona qarşı bu qədər qərəzli münasibət məhkəmə proseslərində. Bir daha hakimiyyət açıq-açıq xalqa qarşı mən deyərdim ki, düşmən münasibətə keçməyini, o hücuma keçdiyini elan elədi. Rəsmi elançılığıdır bu. Ona görə də Tofiq bəy Yaqubun bu mənada müdafiəsi, onun xilası bütün elədir ki, Azərbaycan xalqı hər bir vətəndaşın borcudur. Fərq eləməz. Ya Qarabağda gedib döyüşüb erməni ilə vuruşmaq, erməniyə qarşı vuruşmaq, ya da burada Tofiq bəy Yaqubunu müdafiə etmək eyni səviyyədədir. Elə bilin ki, biz Azərbaycanın xilası uğruna mübarizə aparırıq. Bu mübarizə artıq Azərbaycanın bütün Azərbaycanın xilası uğruna mübarizəyə çevrilir. Çünki düşmən hakimiyyət, hakimiyyət düşmənçiliyi açıq-aşqardır. Bütün bizə qarşıdır. Soyqırma dayanır. Gördüyünüz kimi heç bir vətəndaş bura gələn bu məhkəmədə ədalətli qərar gözləmir. Düşünür ki, bu siyasi sifarişdir, ölkə başçısı tərəfindən verilir. Amma Azad bəy, siz bu məhkəmədən ədalətli qərar gözləyirsinizmi? Ədalətli qərar demək olar ki, gözləmirəm. Çünki bu Azərbaycanda hüququn vəziyyətini yəni hamısı bilir ki, yəni bütün məhkəmələr kim azad sözə qarşı çıxır, yəni azad sözü müdafiə eləyir, Azərbaycanda kim insan haqları müdafiə eləyir, hamısının yəni aqibəti yəni göz qabağındadır. Yəni həbs eləyirlər, şərləyirlər. Tofiq, həmçinin Tofiq Yaqublu üçün də yəni qururlar bu məhkəmə prosesini. Yəni saxta yolla şərləyirlər. Yəni gözləmirəm, ədalətli qərar gözləmirəm. Oldu, təşəkkür edirəm. Yerinde bulalım ha şey. Yapmadan bak gitti. Yerinde bulalım.
Ne olur başka kanalda, siz başka kanalda. Tamam Seymur Bey. Bu məhkəmədən ədalətli qərar gözləyirsiniz mi? Yalnız bundan yoxsa ümumiyyətlə? Ya hal-hazırda indiki məhkəmədə. Təbii ki yox. Təbii ki yox. Siz bir ədalətli məhkəmədə söhbət edirsiniz. Sizlər necə? Rüfət Bey. Necə? Hal-hazırda indiki Tofiq Bey məhkəməsindən ədalətli qərar gözləyirsiniz mi? Şübhəsiz ki yox. Niyə? Aydın məsələdir. Bəlkə ədalətli qərar verildi. Necə? Azadlığa buraxıldı. Gözləmirəm bunu. Sizlərlə sağollaşıram. Təkrar məhkəmə bitdikdən sonra təkrar yenidən canlı yayıma qoşulacağam və bu məhkəmənin ədalətli və ədalətsiz qərar çıxartdığını birlikdə şahid olacağıq. Sağ olun dostlar.